genderlə bağlı təkcə bizim ölkəmizdə, respublikamızda deyil, beynəlxalq səviyyədə qanunvericilik bazası formalaşdırılmışdı. Gender əsaslı zorakılıq haqqında danışanda daha çox məişət zorakılığına zərər çəkən şəxslər olan qadınlarımız və qızlarımız haqqında danışmaq istəyirəm. Bunların içərisində erkən nigah məsələsi də öz yerini tapır. Azərbaycan ailəsi bir institutdur. Biz hələ onu sona kimi öyrənə bilməmişik. Deyirəm, Aymaş müəllim, görəsən siz kişilər olmasaydınız, biz qadınlar neynərdik, hə? Orası elədir. Ay köpək qızı.